Bakı Nəqliyyat Agentliyi və Bakı Şəhər Baş Polis İdarəsi aksiyanı davam etdirir. Həmin aksiyaya əsasən Bakı Nəqliyyat Agentliyinin könüllüləri və polis əməkdaşları müxtəlif rayonlar üzrə dayanacaqlarda. Nəqliyyatda və eləcə də həmin ərazi yaxınlığında olan maska taxmayan hər bir kəsə maska paylayır. Eyni zamanda həmin insanlara, həmin sənişinlərimizə sosial izolasiya tədbirlərinə əməl etmələrinin, maska taxılmasının, sosial məsafənin gözlənilməsinin və yaxın məsafələrə piyada getməsinin əhəmiyyətini izah etmək, bunun onların sağlamlığı baxımından vacib olduğunu onların diqqətinə çatdırmaq. Maska ilə yanaşı eyni zamanda həm polis nəfərləri, həm bizim nəqliyyat könüllərimiz vətəndaşlara xüsusi maarifləndirmə xarakteri flyerlərdə paylayırlar. Əslində bu tədbirlər həm də bir xəbərdarlıq xarakteri daşıyır. Çünki indi artıq o istiqamətdə iş aparılır ki, yəni bütün zəruri maarifləndirici və təşkilatı tədbirlər həyata keçirilir. Və bütün bu tədbirlərin həyata keçirilməsinə yenidən əsas məqsəd ondan ibarətdir ki, kimlər ki, bundan sonra maska taxılması və digər metodiki göstərişlərdən irəli gələn tədbirlərə əməl etməyəcəksə, həmin sənişinlərin böyük ehtimalla artıq ictimai nəqliyyatdan istifadəsindən, ictimai nəqliyyatdan bağlı infrastrukturlardan, söhbət gedir nəqliyyat mübadilə mərkəzinin ərazisində daxil olmasından, həmin xidmətlərdən istifadəsi məhdudlaşdırılacaq. Gün ərzində təxminən 1000-2000 vətəndaşa maska paylanılır. Bəs paylanılan maskaları hər kəs taxırmı? Deməyəcəm ki, etiraz edənlər varmı, problem yaradanlar varmı? Hər halda var. Çoxdurmu? Etiraz edənlər var. Siz özünüz də burada çəkiliş aparan zaman müşahidə edəcəksiniz, görərsiniz ki, deyək ki, vətəndaş maskadan istifadə etmir və ona yaxınlaşıb maska təqdim etdikdə müxtəlif bəhanələrlə maskanı qəbul etməkdən yayınır və yaxud da maska verdikdə onu yenidən çantasına qoyur və yaxud da cibinə qoyur, maska taxmır. Yəni bu cür biganə münasibətlər var, amma sevindirici oldu ki, bu cür biganə münasibətlər çox deyil. Maska taxmaqdan imtina edən vətəndaşlar olsa da, lakin vəziyyətin ciddiyyətini anlayan, maskadan istifadə edən vətəndaşlar da var. İctimai nəqliyyatdan maska paylanılması qarşıdakı günlərdə də davam etdiriləcək. Nəqliyyat könüllüləri hər gün səhər və axşam pik saatlarında daha çox sərnişin axını müşahidə olan dayanacaq məntəqələrində sərnişinlərə maska və maarifləndirici broşürlər paylayacaq.